Salam dəyərli izləyicilərim, hər birinizi xoş gördük. Bugün sizə Nefslər metrosunun düz çıxışında Rahat Marketin yanında Leningrad layihəli binada 2 otaqlı mənzil təqdim edəcəm. Bura mənzilimizin qonaq otağıdır. Mənzilimiz yerləşir 9 mərtəbəli binanın 8-ci mərtəbəsində. Qanunlu 2 otaqlı mənzildir. Mənzilin təmiri gördüyünüz kimi ortadır. İsti sistemi kombidir. Döşəməsi parketdir. Mənzil orta blokda yerləşir, yel çəkəndir. Həm metronun çıxışına, həm də ki həyətə baxışı var. Bura mənzilimizin giriş hissəsidir. Burada gördüyünüz kimi bir şkaf yığılıb. Bura mənzilin yataq otağıdır. Mənzilin yataq otağı olan hissəsi baxır həyətə. Şəhərə və dənizə gözəl mənzərəsi var mənzilin. Həm metronun çıxışına, həm də dəniz istiqamətində mənzərəsi var. Mənzilin yerləşdiyi ərazi çox gözəl ərazidir. Nefsə metrosunun düz çıxışında yerləşir. Bu mənzilin sanitar qovşağıdır. Bu mənzilimizin hamam otağı. Mənzilin mətbəx hissəsini sizə təqdim edeyim. Bura mənzilin mətbəxidir. Mənzilin mətbəxindən və eyvan, qonaq otağından eyvana çıxışı var. Burada gördüyünüz kimi kombi aparatı quraşdırılıb. Qanunlu 2 otaqlı mənzildir. Leningrad layihədir. Düz Nefslər metrosunun çıxışında yerləşir. Ətraflı məlumat üçün qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Zəhmət olmasa kanalımızı bəyənib abunə olmağı, digər videolardan xəbərdar olmağı unutmayasınız.